Sonsuzluk hamilelik planlayan cütlüklerin bir yıl ərzində müntəzəm və qorunmasız şəkildə cinsi əlaqəsi sonrasında hamilelik əldə edə bilməməsi durumudur. Biz bunu birinci sonsuzluq və ikinci sonsuzluq olaraq qeyd edirik. Daha öncəsində heç bir hamiləliyi olmayanlara birinci sonsuzluq, öncəsində istər doğumla nəticələnsin və ya nəticələnməsin, bir dəfə də olsa hamiləliyi olanlara isə ikinci sonsuzluq olaraq qeyd edilir. Sonsuzluqda ən önəmli faktor, təsir edən faktorlardan biri yaş olduğu üçün 35 yaşın üzərindəki xəstələrdə bu müddət 6 ay olaraq müəyyən edilmişdir. Ancaq bəzi durumlar var ki, biz bu müddəti gözləmədən direkt müalicəyə başlamamız lazım olur. Misal olaraq, menstruasiya problemləri, boruların keçiriciyində problem olduğu zaman, kişi faktoru olduğu zaman və ya ciddi endometriozisi, ciddi polikistozu olan xəstələrdə biz bu müddəti gözləmədən direkt müalicəyə başlayabilirik. Sonsuzluğun səbəblərinə baxdığımız zaman qadın faktorları, kişi faktorları və səbəbini bilmədiyimiz, yəni açıqlanamayan infertilitə dediyimiz şəkildə ifadə edə bilərik. Qadın faktorlarına gəldiyimizdə biraz öncə də dediyim kimi menstruasiyonla əlaqəli problemlər, boru keçiciliyində problem olduğu zaman və ya uşaqlığın ciddi anomaliləri, patolojiləri kimi durumları saya bilərik. Kişi faktorlarına baxdığımız zaman isə aynı zamanda spermiyoqramında sperm sayısının az olması, ileri hərəkətin olmaması, morfolojisinin bozuk olması kimi durumlar görülə bilir. Bəs biz bu xəstələr necə müəyyən edirik? Təbii ki, sonsuzluqla baş vuran xəstələrdə ilkin olaraq hər iki tərəf, yəni qadın və kişi birlikdə dəyərləndirilməlidir. Bu xəstələrdən biz detaylı bir anamnez alırıq öncəsində. Biz bu xəstələrdə sadədən mürəkkəbə doğru müayinə və müalicə metodlarından istifadə edirik. Qadınlarda bəsit olaraq ultrasəs müayinəsindən başlayıb, boru keçiriciliyini dəyərləndirə biləcəyimiz uşaqlıq rentgeni dediyimiz histerosalpingografiyi dən basit anomalilərə və ya patolojilərə dəyərləndirdiyimiz histeroskopiya və ya daha ileri yöntəm olaraq laparoskopiya qədər müayinə yöntəmlərini istifadə edə bilirik. Kişilərdə isə daha çox spermiyoqram analizi istəyirik biz əvvəl olaraq və burada biraz öncə dediyim kimi ileri hərəkətini, sayısını və morfolojisini dəyərləndiririk və sonrasında sonsuzluğa səbəb olan faktoru aşkar etdikdən sonra buna yönəlik müalicəsinə başlayırıq.